Göstərir radio. 21-ci əsr 2021-ci il. Çox məyus oluram ki, hələ də biz Azərbaycanda bu mövzunu müzakirə edirik. Bu yaxınlarda mətbuatda oxudum ki, Türkiyədə bir fotoqraf toya gəlir, amma toyda şəkil çəkməkdən imtina edir və bu təbii ki, əlbəyaxa davaya qədər gəlib çıxır toy sahibləri ilə və sonda məlum olur ki, fotoqraf polisə şikayət edərkən bildirir ki, 13-14 yaşında gəlinlik geyinmiş bir toyda şəkil çəkə bilməzdim, o qızın şəkillərini lentə ala bilməzdim. Studiyadakı qonağım jurnalist Iris Televiziya Məktəbinin rəhbəri, eyni zamanda qız anası İradə İsaq. Bu mövzunu onunla müzakirə etməyə qərar verdim. Xoş gəlmişsiniz İradə. Təşəkkür edirəm əzizim, çox xoş oldum. Real televiziyasına mənim ilk çıxışımdır. Burada köhnə dostları da gördüm və mövzu da həqiqətən çox maraqlıdır. Məsələ burasındadır ki, bayaq çox yaxşı vurğuladınız ki, təəssüf ki, biz hələ də bu mövzunu müzakirə edirik. Amma əslində bu mövzu bizə elə gəlir ki, bizim ölkədə və müsəlman ölkələrində hakimdir. Belə bir fikir var, amma əslində Nigeriyada mən Çadda ən çox bu problemə rast gəlir. Afrika ölkələri liderlik edir. Amma burada mövzu burada müsəlmançılıq deyil, mövzu burada cəhalət və geridə qalmış cəmiyyətlərin problemidir bu. Biz də əziyyət çəkirik. Çünki, məsələn, bəzi atalar progressiv fikirləşirlər övladlarına. Məsələn, mənim atam, sizin atanız və digər övladlarına, qız uşaqlarına təhsil verən, onları zorlamayan, hətta o adamların belə özünün, ataların belə özünün təzyiq yaşadığı bir məsələdir. Məsələn, mənim atama da dəfələrlə deyirdilər ki, sən qızın jurnalistikada oxuyur, telaparıcı olacaq, sən bəs narahat deyilsən, sən bəs qorxmursan. Hətta mənim atam deyirdi ki, mən elə tədbirlərə düşürdüm, elə şeylər danışırdılar ki, ürəyim əlimin üstündə yaşayırdım ki, birdən iradədən də nəsə deyərlər. Təsəvvür elə. Yəni, bu hamıya sirayət eləmiş bir dərddir. Bunun mübarizəsi var mı? Bir mübarizəsi var. Yalnız savad, bilik, təhsilin genişləndi. İradə, hansı valideynlərdir ki, qızının məhz ailə qurmağını istəyir, amma təhsilini düşünmür? Sosioloqlar bunu müzakirə ediblər və burada 5-6 punkt var. Əsas punkt odur ki, ailəyə yük olmasın, sonra namus qeyrət yükünü daşımasınlar, sonra övladın təhsili çox pul aparır, o pulun altına, o yükün altına girməsinlər. Sonra cavan qızlar, bilirsiniz, o yaşda uşaqların da beyni qan olur, ora bura ağıl verməsinlər, adımıza söz gətirməsinlər. Yəni, burada hər ənin öz seçdiyi meyar var və düşünür ki, bu meyar ona uyğun gəlmir, mən qızımı evdə saxlasam. Söz olar, yük olar, xərc olar. Ümumiyyətlə, hələ biz yaxşıyıq. Türkiyədə və digər bəzi müsəlman ölkələrində, bilirsən də, əvvəldən pul da alırlar qıza görə. Onun xərc olmaz, başlıq parası deyirlər, onu da alırlar. Yəni, bunu təsəvvür edin, mən bir statistikalara da baxdım. Azərbaycanın 2019-cu ilin statistikasına görə 50.976 qız az yaşlı ailə qrup. Rusiyada bu rəqəm 10 min idi. 10 mindən biraz çox idi. Və Türkiyədə bu rəqəm bizə yaxın bir rəqəm idi, 40 neçə min. Amma Türkiyənin nüfusu bizdən çoxdur, əhali olaraq bizdən çoxdurlar. Və kənd yerlər orada daha çoxdur. Demək ki, onlar bu problemi həll eləməyə başlayıblar və alınır. Bilirsiniz, burada mən bu verilişi eləyirəm və siz eləyir, çox yaxşı danışırıq bu haqda. Amma bu bir nəhək bir proyekt olmamışsa, Türklər bir kardələn projesi yaratdılar, proyekti yaratdılar. Çox gözəl idi. Qızları təhsilə səsləyirdi. Yəni, çox belə duyğusal anları var idi, hekayələr çəkirdilər. Yəni, hətta bu proyekt dünyada böyük bir nüfuz da qazandı və ödül də aldı, mükafat da aldı bu proyekt. Bizdə, məsələn, belə proyektlər aparılmır. Ya deyək, qeyri-hökumət təşkilatları tərəfindən. Olan, məsələn, yığışdılar, 3 nəfər öz dostunu, tanışını çağırdı. Nə inəmsiz, broşura çıxartmışıq, nə inəmsiz, getmiş icra hakimiyyəti təşkil edib, 10 dənə müəlliməni yığıb danışmışıq, bu deyil. Sonra. Amma burada bir sevgi qatmaq lazımdır bu işin içinə.
Qızları təhsilə səsləmək lazımdır. Bilirsiniz, uşaq gözünü açıb kitabdan uzaq bir ailədə kitabı sevə bilməz. Amma qız da öz başına deyil axı. Bəs mən onu deyirəm. Gəlsin. Mən onu deyirəm. Onun ailə, bir dəstəkçisi olmalıdır. Bəli, ailədə bu görməlidir. Uşağı balaca vaxtdan biz nə edirik? Kitablar alırıq, ona bir məhəbbət yaradırıq. O məhəbbət yaradılmayıb. O onun artıq genetik anasından, nənəsindən gəlmə bir genetik kodu var ki, müəyyən yaşa çatdığında ərə gedəcəm. Onlar heç atalarına bunu tələb edəmirlər. Məhz o beyinləri düzəltmək üçün bu kardelen proyektinə başladılar. Düzdür, bu ərə gedənlərlə bağlı deyil, sadəcə uşaqların gənc yaşına tələbəliyə cəlb olunması və sevgiyle etdilər bu işi. Bizdə eləyirlərmi sevgiylə? Bizdə, məsələn, qeyri-hökumət təşkilatlarını çıxartsaz, nə bu da hesaba çıxardacaqlar? Hardan, oradan, buradan pul almaq üçün. Amma layihələr üçün. Amma nə eləyiblər? Heç nə. Nəticə yoxdur. Hansı bir qəlbə giriblər, hansı bir atanın düşüncəsini dəyişiblər. Hə, bizə müraciət eləmişdi filan kəs, bizə müraciət eləmişdi nədir? Mən düşünürəm ki, radə bir də bura həkimlər də cəlb olunmalıdır. Çünki kollektiv dəfələrlə, misal üçün, mən də bu mövzunu araşdıranda baxıram ki, ginekoloqlar səslənir. Yəni, fizioloji olaraq bu uşaqların orqanizmi hazır deyil. Reproduktiv orqanlar var, əlbəttə. Bəli. Yəni, mən düşünürəm ki, bu doğrudan da kollektiv bir şəkildə mübarizə aparılmalıdır bundan. Bir layihə olmalıdır, kollektiv şəkildə. Bir də bu layihədən də yayınanlar da olacaq. Yəni, düz deyirsiniz, bizdə o psixoloji söhbətə getmək, kimisə razı salmaq. Hə, yəni tez yorulur elə bil insanlarımız. Yox, ki, yoxdur proyekt. Hə. O proyektin fikri başqadır, məqsədi başqadır ki, görəb elə yola verək burada, 2-3 dənə broşura ilə yola verək. Hə, əsas odur ki, 5 manatımızı alıb qrant olaraq cibimizdə qoyaq. Elə deyil axı. Buna sən can yandırmalısan, siz deyək kimi komanda ilə getmək lazımdır, həkimi ilə, psixoloq ilə, pedagogu ilə, məşhuru ilə, bir onun sevdiyi bir insanla, onun inandığı bir insanla və yaxud insanları çağırıb verişlərə ittiham eləmək, onların belə ataya ağır olsun, belə anaya ağır olsun, sən ümumiyyətlə necə bu utancdan yaşayırsan, olmaz belə eləmək. Bunu biz deyəndə çox adam deyir ki, paxıllıq edirsiniz bəzilərinə, gözünüz götürmür reytingləri, elə deyil axı. Bu dünyada da var bu proyektlər və niyə biz onlara paxıllıq eləmirik? Niyə biz onlarda, məsələn, Sezen Aksu Kardelen'ə mahnı yazdı. Böyük bir klip çəkdilər, böyük bir ardınca o klipdə ardınca kənddən gələn qızlar. Kardelen özü nə deməkdir? Qarı təzəcə dəlib həyata baxmaq istəyən çiçək. Bu uşaqlar da belədir axı. Yəni, bura bir sevgi lazımdır. Bu proyektlərin içərisində sevgi qoyulmalıdır. Və gənclər var nə qədər. Amma oğlanlardan gedir söhbət. 14-15 yaşında evləndirilən oğlanlar da var. Kəndlərdə də var. Var, amma İradə, biz siz oğlanların üzərində xüsusi durmadım nəyə görə? Çünki elə bizim cəmiyyətdə çox az eşidirəm kimsə desin ki, oğlum tez evləndi, bədbəxt oldu. Bunu daha çox qız uşaqlarının ünvanına deyirlər də. Və ya misal üçün, o oğlan üçün yenidən gedib elə boşanırlar, ayrılırlar, alınmır misal üçün. Gedib elə yenidən bir bakira qız almaq da heç bir problemə çevrilmir. Yenə də çox rahat oğlan anaları, ataları gedib başqa bir qızın qapısını döyüb alırlar. Bizdə adətən cəmiyyətdə qız Zərbən sarsılır, qızın ailəsi sarsılır yəni. Ümumiyyətlə, ailə onlarda hər şey qaydasına düşə bilmir axı həmən. Ailə dağılanda burada yəni oğlan daha az travma alır deyə bir şey yoxdur. Məsələn, mən adamlar tanıyıram, oğlanlar boşanıb ikinci evlənə bilmirlər. Yəni, neçə yaşında boşansıdır? Bu deyil. Yəni, məsələyə xüsusən uşaq vaxtdır, o da uşaq vaxtıdır da, o vaxtdan alınan travmaların ümumiyyətlə dəhşətli, faciəli sonluqları olur. Artıq elə bir vəziyyətdir ki, elektron bir dövrdür. İnformatika artıq hər yerdə informasiyadır. Telefonda uşaqlar TikTok-a baxırlar, nə bilim, Instagram-a baxırlar. Smart dünyadır. Bu smart dünyada da hələ bunu düşünürlərsə, biz nədir? Cəmiyyət olaraq buna təpki niyə göstərmirik? Mən elə toya getməməliyəm. Məncə ki, o fotoqraf... Bəli. O fotoqraf etiraz edib, ha, mən getməməliyəm. İnsanlar otaya getməkdən imtina etməz. Sizin ağlınız yoxdur, siz bu hərəkət edirsiniz. Yəni, bunun bir ağlısı yoxdur mu? Bunların nigahını eləyə bilmir, baykot dövlət eləməli. İcazə vermir. Deməli, heç bir restoran da bunların toyunu öhdəçiliyinə götürməməlidir. Bir də mən bu erkən nigah terminini qəbul etmirəm. Nigah o kəlmədir ki, anlayış budur ki, iki insan arasında sənədləşdirilmiş evlilik düzdür, müqabiləsidir. Axı burada nigah yoxdur, o uşaqlara nigah kəsilmir. Yəni. Erkən nigah sözü bir də yanlış anlayışdır, terminoloji olaraq səhvdir. Türklər məsələn deyirlər... Nigah yoxdursa erkən sözünə ola bilər? Lazımdır, erkən varsa nigah sözünə lazımdır. Türklər deyirlər, çocuk yaşda evlənənlər deyirlər. Hı. Çocuk evlilikləri deyirlər, yəni aşağı bir şeydir. İndi biz də ona bir normal, çünki biz bir rus dilindən ki, hər şeyi tərcüm eləmişik, o Rani Braki sözünü götürüb belə, amma orada bir yanlış bir
Walter'ın sözündədir, gərək terminologiyanı düzəldək ki, sonra bir-birimizi yaxşı başa düşək, düzgün başa düşək. Məsələ orasındadır ki, bu erkən nikah anlayışı da getməlidir bizim beynimizdən. Və çox vaxt nə olur? İnsanlar arasında nikah kəsilmir, sabah bunlar boşananda qadın olur heç kim. Bəli. Uşaq olur heç nə. Gəl sübut elə ki, sən mən atamsa, gəri kaset gətirəsən, gəri DNK analiz eləyəsən, nə bilim, haradan hara, niyə lazımdır? Hamı istəyir ki, Rusiyada yaşayan oğlanlara qızlarını versinlər. Xaricdə yaşayan, biznesmen. Xaricdə yaşayan. Biznesmen olmalı. Ha, niyə? Çünki fikirləşir ki, orada gəlir var, pul var. Və siz sonra onların arasında necə ya? O başqa ölkənin vətəndaşı ayrıldı, uşağı anadan aldılar, bəs sanım, anı oldu heç kim. Dünya artıq başqa problemlərlə, atom parçalamaqla, planetlər kəşf eləməklə, Elon Musk'ın proyektlərinin müzakirəsi gedən bir zamanda biz hələ də oturmuşuq cinsəl problem düşüncəmizdən gələn problemin həlli ilə nətər eləyək deyə fikirləşir. Bəzən elə əcnəbi valideynlər, yəni düzdür, bizdə də var o cür valideynlər. Məsəl üçün, mən rast gələndə çox sevinirəm. Uşağın əlinə telefon verəndə indi yarı zarafat, yarı ciddi deyir ki, bura bax, gözləyir amma səndən. Bir dənə application düşünürsən, satırsan onu App Store-a pul qazanırsan evdə. Bu telefonu ona görə sən aldın verdin. Yəni bizdə də var da bu cür valideynlər. Bəs nə? Xaricilərdə də var bu cür valideynlər. Elə biraz əvvəl statistikaya nəzər salanda gördük ki, tək Azərbaycandan və tək müsəlman ölkələrindən getmir bu söhbət. Amma müqayisə olaraq, yəni götürəndə faiz olaraq bizdən gedir söhbət. Biz uşaqlarımıza, yəni bu cür ailələr uşaqlarına nə deyir? Yəni çox əslində faciə bir şeydir. Qıza yaxınlaşmaq demək ki, artıq səni filan kəs istəyir, ərə gedirsən, hazırlar. Mm-hmm. Onu deyir ha. Məsələn, mən özüm də atam gil ki, kəndlən idilər. Biz uşaq vaxtı yay tətilində gedirdik. Və orada bizim kənddən qohumlarımız var idi. O qızların başında başqa şey də yox idi. Onlar otururdular, hə. Məsələn, hər ənin bilirdilər ki, filan kəsin adını çəkirdilər. Onunla başlayırdılar görüşməyə, danışmağa, indi kənd şəraitində. Artıq özünü ona hazırlayırdı, ona göstərməliyəm özünü. Ona məsələn, mən soruşanda ki, sən təhsil alacaqsın, gülürdü. Məsələn, deyirdi ki, başın xarabdır, nə var oxumaqda, gedim. Amma sonra nə olurdular? Onlar hamısı fikirləşirdi ki, gedəcək öz ailələri. Amma sonra olurdular qaynananın, qaynatanın qulluqçusu. 15-20 il sonra da həmin qızlar böyüyəndə, bir sağa baxanda, bir sola baxanda başlayırlar günahkar axtarmağa ki, biz kimi günahlamalıyıq? Atamdadır günah, anamdadır, məni alan oğlandadır, qaynanamdadır, bizi calaşdırandadır günah. Bir də İradə, bunlar necə uşaq böyük? Bunlar nə üçün uşaq böyüdürlər? Hansı cəmiyyət üçün? Kim üçün? O uşaq niyə olur ümumiyyətlə? Bir də anlayış var, hər zaman deyəndə ki, çox şükür Allaha ki, belə ailədə böyümüşəm ki, doğrudan da mənə o qədər sərbəstliyi verilirdi ki, bəzən mənim çevrəmdəki insanlar soruşurlar ki, siz mitissiz, sizdə qarışıqlı. Valla doğrudan mənim mən son neçə illərə... Bəlkə familiyam İsaqla gedirdi. Son neçə illərə qədər, valla mən rastlaşdığım ən böyük sual oydu. Deyirdilər ki, Nari, mitissən, nənə rusdur, nə bilim, mama rusdur, papa Azərbaycanlıdır. Elə bildilər nəsə ki, mən deyirdim siz nə? Deyirdilər ki, yəni sən hər şeyi belə dostcasına da valideynlərlə məsləhətləşirsən. Mən bunu belə hələ şəxsi həyatımla bağlı əlbəttə qərarları mən verməliyəm. Və çox şükür Allaha ki, mən özüm qərar vermişəm və çox da məmnunam. Sadəcə olaraq ailəmə, yaxınlarıma, dostlarıma təşəkkür edirəm ki, mənim verdiyim qərarlarda onlar mənim yanımda olublar. Və salam. Bir təşəkkür edirəm onlara. Və bu cür ailələr olanda hələ insanlar düşünür ki, bunların ailəsində niyə bu qədər sərbəstliyi var görəsən? Deyirəm də, mənim atamı həmişə belə bu tənqid edirdilər o tanıdığı adamlar ki, məsələn, mənim yadımdadır, mənim 28 yaşım tamam olmuşdu və bir gün oturdum öz-özümə, dedim ki, gedib maşın alacağım özümə. Atama dedim, atam bu sözü idi, ged al. Belə də çox rahat şəkildə. Anam gəldi ki, qadındır da, dedi ki, ona nə deyərlər, o sən özünü deyəcəklər, indi onun maşını kim aldı, şey eləyəcək. Atam dedi ki, deyəcəklər, atası ki, ölməyib. Atası o birinci oturacaq o maşının qarşısında, yanında, onun yanında və bir yerdə gələcəklər. İradə, xoş deyir. Bax, ilk saçımın rəngini dəyişib saraltmaq istəyəndə anamın yanına getdim. Yox, olmaz. Atamın yanına gəldim, dedi ki, olar. Atam mənim əlimdən tutdu, maşın aldı. İlk maşını mənə atam aldı. Atam mənə maşın sürməyi öyrətdi. Yəni, görün nə qədər gözəl şeylərdir bunlar. Hə, mən də özüm aldım, amma özümə hədiyyə elədim. Amma alsam da belə, mənə yəni demədi ki, o pulu hardan almışsa. Çünki dedim, kreditlə alıram. Bax, bu qədər əmək haqqım var, yüksək əmək haqqım var. Buna uyğun, sən mənə çox sağ ol, təhsil vermişsən. O təhsilə uyğun iş tapmışam, o işdə yaxşı maaş alıram. Yəni, insan ki, qərar və hər bir qadın... Ayaq üstə durmaqdır, görürsən nəyə gətirir, çıxarır. Bax, bugün məsələn, çox adam mədir ki, yoldaşın sənə belə hörmət edir. Dedim, çünki yoldaşım bilir ki, mənim bir atım var. Maşın yox ha, o mənim sənətimdir.
Mən ona minib istədiyim vaxt gedə bilərəm. Çünki mən iqtisadi cəhətdən ondan asılı deyiləm. Belə qadına saygı duyurlar. Ona görə bizim kişilərimiz çox vaxt istəmirlər. Qadınlar sərbəst olsunlar ki, ondan asılı olsun. Bəli. Və hətta işli güclü qadınlara belə bu cür sahib çıxmaq istəyən kişiləri zaman-zaman görmüşük. Məsəl üçün, ali təhsilli işləyən bir qızı alalar, tutalım həkim olsunlar. Daha sonra yox olmaz işləmək. Niyə olmaz işləmək? Burada söhbət o qızın təhsilli və həkim olmağından getmir ki, onu onsuz da elə görüb bəyənib alıb. Sadəcə olaraq bir evlilikdən sonra bir kompleks yaşayır kişilərin əksəriyyəti. Bu qadın məndən asılı olmalıdır. Mən öz kişiliyimi sübut etməliyəm. Hamısı onun nəticəsidir. O mənə gəlib deyəndə ki, pul ver mənə, pul istəsin məndən, mənə onu al, mənə bunu al deyəndə kişi elə bil ki, belə qalxır. Bildiniz necə? Belə bir yüksəliş hiss eləyir də özündə. Bibə görürsən, olur bizim aramızda da belə söhbətlər. Deyir ki, mən sənə heç nə təəccübləndirə bilmirəm. Tutalım, deyim, filan kəslə dostam, o rankda başqa bir adamla da sən dostan. Yəni, belədir ki, necə deyim, bu münasibətlər bizim kişilərə xoş deyil. Və təsəvvür edin, bu kişilərin təhsili yoxdursa, cahil bir cəmiyyətdə böyüyüblərsə, onlar təbii ki, qız uşaqlarını tez ələ verəcəklər. Və təbii ki, onun yanında həyat yoldaşını danışmaq hüququ olmayacaq. Ana əgər etiraz edəcəksə, etiraz edə bilməyəcək. Yenə deyirəm, inkişafın, təhsilin düzəldə biləcəyi və 21-ci əsrdə bu məsələlərin müzakirə olunmayacağı bir ehtiyacdan biz oturub danışırıq. Yəni, qıza təhsil verməmək, ümumiyyətlə də övlada təhsil verməmək, biz indi bugün qız uşaqlarından danışırıq, təhsil verməmək, onun həyatı ilə bağlı hətta qərarları vermək, mən düşünürəm ki, bu elə heç kimin yoxa, elə valideynin öz övladının hüququnu pozmaq kimi bir şeydir. Bir də iradə, misal üçün, bəzi xarici ailələrə, misal üçün, filmlərə baxdığımızda, hər hansı bir hekayələri oxuduğumda bir özümə sual verirəm, mən doğrudanmı o cür valideyn olmaq istəyirəm? Müəyyən mövzularda hə, müəyyən mövzularda yox. Qorxduğum tərəf var. Məsəl üçün, orada uşaqla bağlı psixologa gedirsən, məsəl üçün, nə deyirsən, psixolog deyir ki, o, onun haqqıdır. Olmaz demək olmaz. Qoy özü seçsin, özü bilsin, özü ayaqları üstündə dursun. Və birdən fikirləşir adam ki, məsəl üçün, xaricdə necədir? Birinin qızı böyüyür, məsəl üçün də məşhurlardan elə götürək daha çox. Birinin qızı böyüyür, gəlir anasına deyir, mən qızla evlənmək istəyirəm, mən qızla yaşamaq istəyirəm. Ya bu mövzuda da psixologun yanına gedəndə psixolog deyir ki, onun həyatı da özü bilər. Yəni, bu mövzulara gələndə istəmirəm. Biraz ipi deyirəm, mənim əlimdə olsun. Amma təbii ki, mən Azərbaycanlı olduğum üçün bunu düşünürəm də, mən də olsam onlardan biri bu cür düşünmərəm, bəlkə. Bəli, amma məsələ burasındadır ki, mən onu fikirləşmişəm məsələn də və bir də, nəni deyirəm, bir biz danışırıq, böyük-böyük danışmış kimi çıxmaq istəmirəm. Motivasiya verilməlidir insanlara. Məsələn, mən baxıram, bütün ölkələrdə motivatorlar reytingləri dağıdır. Amerika kimi cəmiyyətin, yəni inkişaf normaldır da, orada hamı həsrətlə baxır onlara. Motivatorlar qan eləyirlər. Trump özü motivator idi. Böyük onun tədbirləri, təlimləri olurdu. İndi bizim cəmiyyətdə motivatorlar nə qədərdir? Onların keyfiyyətini heç danışmaq istəmirəm, heç keyfiyyətləri də yuxarı deyil. Amma məsələ orasındadır ki, insanlara motivatorlar lazım. O psixolog deyirsiniz, ha? Onlar artıq başqa, yaşam koçu adını alan var, motivator adını alan var. Çoxdur, elə Türkiyənin özündə həddindən artıq çoxdur. Çünki bunlar insanların nəbzini yuxarıda saxlayır, öz güvənlərini yuxarıda saxlayır. İmza atmaq. Bütün önəmli məsələlərdə imzalar atılır. Bu fərqi yoxdur, sən adi bir fəhləsən, yoxsa ki, bir ölkəni idarə edən lidersən. Fərqi yoxdur, imza sənin özünə aiddir. İmza ata bilməyən və ya atdığı imzanı dərk etməyən... Atmağı öyrənməmiş hələ. bir qız, bir oğlan nə həll edə bilər? Nə idarə edə bilər? Heç nə həll edə bilməz. Bax, indi mənim də qız övladım var. Məsələn, biz atasından... Bugün daha fərqli yanaşırsınız bu mövzuya. Hə, o özündən keçəndə, hə, təbii ki. Məsələn, mən atasına danışanda deyir ki, hə, ev işlərini meyl etdirəsən, deyirəm ki, yox, seçimi özünə verəcəm. Məsələn, oxumağa marağı olmayacaqsa, istəməyəcəksə, ev işlərinə marağı olacaqsa, onsuz da mən onu zorla oxutsam da, məsələn, bizim bir qohum var idi, zorla onu ali təhsil verdilər ki, atası anası hər çəkmə sovet vaxtı oxutdular. Adam dedi ki, nə olar, mən şofer olum, mən şofer olmaq istəyirəm, mən sürücü olmaq istəyirəm. Yox, sən ali təhsil almasan, evdə hamı ali təhsil al, zorla oğlan ali təhsil aldırdılar, nə sürücü işləyir, taksi sürür.
Çünki o özünü orada tapırdı. Çünki o sevir, o maşını da sevir, o problemlərlə əlləşməyi də sevir, qəşək də sürücüdür. Hamı bu dəqiqə ona sifariş verir ki, tez aparır, tez gətirir. Yəni bu adam da Allah buna bu kodu verib, sən niyə bunu yükləyirsən? Mən deyirəm, özü seçəcək. Bir şeydə nəzərinizdə çatdırım. Azərbaycan Respublikasının qanunvericiliyinin 176-cı maddəsinə görə, birinci və ikinci bəndlərə görə, ata hətta övladını məcbur eləyirsə ki, az yaşlı vaxtında evlən, ona deməli 2000 manatdan 4000 manata qədər pul cəriməsi düşür və 4 ilə qədər həbs düşür. Bunu da atalar, analar bilsinlər. Qız övladları ilə bağlı da bir neçə sözlər var. Heç onları dilimə gətirib təkrar etmək istəmirəm. Sadəcə olaraq elə bax bu misallara qədər istəyirəm dəyişsin. Qız övladlarla bağlı yeni bir misallar olsun. Hansı ki biz doğrudan da gələcəkdə artıq digər misalları eşitməyək. Göstərirdi radio.